Axşamınız xeyir. Ötən həftənin növbəti buraxılışı efirdədir. Müxalifətin isə 3 aya yaxın inteqrasiya cəhdlərindən sonra gələcəyin ümumi konturları görünməkdədir. Özəyini Milli İstiqlal Partiyası, AXCP və Vətəndaş Əmrəliyi partiyalarının təşkil etdiyi İslahatçılar Demokonqresinin kiçik partiyalarının da birləşdiyi birinci qruplaşma, əsasını Demokrat və Müsavat partiyalarının formalaşdırdığı və 20-dən çox kiçik partiyanın birləşdiyi Birləşmiş Müxalifət Hərəkatından ibarət ikinci qruplaşma var. Paralel olaraq, bu sadalanan iki qruplaşmanın heç birinə aid olmayan və bütün tərəflərlə ünsiyyət saxlayan partiyalar da var. Bu kateqoriyaya Lalə Şövkətin rəhbərliyi etdiyi Liberal, İlyas İsmailovun rəhbərliyi etdiyi Ədalət və Ayaz Mütəllibovun rəhbərliyi etdiyi Vətəndaş Birliyi partiyaları və Azərbaycançı Qüvvələr Birliyi aiddir. Studiyamızın bugünkü qonağı Liberal Partiyasının sədri Lalə xanım Şövkətdir. Lalə xanım, xoş gəlmişsiniz. Lalə xanım, ötən həftə sizin üçün ağır oldu. Yəni, siz hər iki qruplaşma arasında vasitəçilik missiyasını həyata keçirdiniz. Hər iki tərəflə intensiv danışıqlar apardınız. İndi sizin çox gözəl imkanlarınız var başqalarından fərqli olaraq ümumiləşdirmə aparmağa. Həm haqqınız var, həm də imkanlarınız var. Siz düz deyirsiniz. Keçən həftə doğrudan da biraz çətin keçdi, gərgin keçdi. Və bayaqlar mən sizin televiziyaya baxırdım və çox hörmətli Əzizə xanım millətə göz aydınlığı verdi. Dedi, artıq Azərbaycanda 47 partiya qeydiyyatdan keçib, 25-i də növbədədir. Beləliklə, heç mən bilmirdim ki, artıq 72 partiya fəaliyyətdədir Azərbaycanda. Bilirsiniz, bu 72 partiyanın olmağı biraz anormal haldır. Ona görə ki, biz çox gözəl bilirik ki, partiya hansısa bir ideologiya üzərində qurulan bir siyasi təşkilatdır. Dünyada qəbul olunan 5 əsas ideologiya var və onların sintezi də saysaq, bu olsun 10 partiya, 12 partiya. Amma 72 partiya artıq bu ifrat dərəcəsində çatmış bir rəqəmdir. İkinci məsələ bundan ibarətdir ki, bir gün Azərbaycanda artıq klonlaşma prosesi gedir. Mən xahiş edirəm, bu sözə biraz aydınlıq getirəm. Dünən hansısa bir qazetdə bu mənim sözümü təhrif edib klon kimi veriblər. Mən klonlaşma prosesindən gedirəm, yəni yada salmaq istəyirəm sizə. Bir hüceyrədən bir neçə kopiyanın istehsalına, oxşarların yaradılmasına klonlaşma deyirlər. Və Amerikada artıq və İngiltərədə bu eksperimentlər çox geniş vüsət alıb və canlı bir hüceyrədə bir neçəsinin onun kopiyasını çıxardılar. Və mən məcazi mənada dedim ki, artıq Azərbaycan siyasətində də bu klonlaşma prosesi gedir. Yəni, bir eyni adlı bir neçə partiyaya fəaliyyət göstərir. Hətta eyni adlı blok, iki blok fəaliyyət göstərir və bilirsiniz, bu cəmiyyəti çox böyük çaşqınlıq yaradır cəmiyyət arasında. Demkongres 1, Demkongres 2, AXCP 1, AXCP 2 və s. və s. O Vətəndaş Birliyi Partiyası 1, 2. Mən onların adlarını çəkmək istəmirəm. Hətta ALDP 1, 2. Yəni, artıq klonlaşma prosesi gedir. Bu cəmiyyətdə çox böyük çaşqınlıq yaradır. Yəni, ondan sonra... Siz gəlmiş ki, bu primitiv siyasi mübarizə üsuludur. Çox primitiv, həddindən artıq cılız və primitiv. Mən bunu ayrı cür deyə bilmərəm, siz burada doğrudan da çox düzgün dediniz, çox primitiv. Amma buna baxmayaraq, biz gərək bir şeyi bir gün yaddan çıxartmayaq. Müxalifətin vəzifəsi nədən ibarətdir və ümumiyyətlə, iqtidarın vəzifəsi nədən ibarətdir, ümumiyyətlə, siyasətçinin vəzifəsi nədən ibarətdir. Siyasətçinin vəzifəsi hakimiyyətə gəlmək məsələsi deyir, o vasitədir. Hər bir siyasətçinin vəzifəsi millətinə qulluq etməkdir. Yəni, bunu biz yaddan çıxartmayaq. Hər bir siyasətçi birinci yaddan çıxartmamalıdır ki, onun hər bir hərəkəti öz millətinə qulluq etməkdir. Millətin naminə olmalıdır. Nə edirsə etsin, millətinin rifahi naminə etməlidir. Yəni, o iş növbədə ictimai xadimdir, ictimai işlə məşğuldur və onun içərisində siyasətçidir. Bəli. Bəli, o bunu yaddan çıxartmamalıdır. Ona görə ki, bilirsiniz, bizlərdən bir o qədər danışırıq müxalifətdən, iqtidardan və yaddan çıxardırıq ki, bəs millət arda qaldı. Yəni, bunlar hamısı millətə qulluq etməlidirlər. Millətin xidmətində durmalıdırlar, bütün siyasətçilər, həm müxalifət, həm iqtidar. Bizim anayasamızda, yəni Konstitusiyanın birinci maddəsində deyilir ki, Azərbaycan Respublikasının, dövlətin, hakimiyyətinin yeganə mənbəyi xalqdır. Yəni, bizim millətimizdir. Və gəlin, biz bunu yaddan çıxartmayaq. Və milli maraqlardan çıxış edərək biz bir gün
başa düşməliyik ki, milli maraq naminə biz birləşməliyik. Yəni hansı məqsəd, böyük məqsəd uğrunda biz birləşməyi bacarmalıyıq. Mən demirəm ki, bu daimi birlik olsun. Daimi birlik mümkün deyil. Burada fərqli ideologiyalar, fərqli səviyyə, intellektual səviyyəsi var, fərqli strategiya, taktika və s. və s. və s. Demək olmaz ki, ifrat dərəcəsində çatmış kommunistlərlə, ifrat dərəcəsində çatmış liberallar birləşib bir qurumda işləyə bilərlər. Bu mümkün olan şey deyil. Amma milli mənafə naminə ən kulminasiya bir məqamında, yəni belə milli mənafə naminə belə bir məsələlər, problemlər var Azərbaycanda ki, bütün müxalifətin birləşməsi zəruridir. Bu, lazım da deyir ki, bu hansısa bir qurum olsun. Amma bir məqsəd uğrunda biz birləşməyi bacarmalıyıq. Biz millətin yanında bilirsiniz, məsuliyyət daşımalıyıq. Əgər biz bir gün bir-birimizi qəbul edə bilmiriksə, bir-birimizlə oturub, yəni hansısa bir milli mənafə naminə hansısa bir problemi həll edə bilmiriksə, müzakirə edə bilmiriksə, ortaq məhraca gələ bilmiriksə, biz onda hansı iddiada ola bilərik ki, sabah gəlib dövlət başçısı olur. Sizcə indi milli mənafinin əsas hədəfi hansıdır? Və siz bu vasitəçili missiyasını həyata keçirməyə nə demək istəyirsiniz? Bir günləri deməli, ümumiyyətlə vəziyyət çox ağırdır. Mən bu saat bunları sadalasam, bu çox analiz etsəm, çox vaxt aparacaq. Bu ayrı bir söhbətin mövzusudur. Amma bir günləri müxalifət üçün və iqtidar artıq yapın qurultayından sonra de facto, de yurda olmasa, seçkilərə start verdi. Belə bir məqamda, yəni müxalifət buna adekvat bir addım atmalı idi. Bu adekvat addım nədən ibarətdir? Siz çox gözəl bilirsiniz ki, Azərbaycanda axırıncı dəfə iki keçirilən seçkilər total saxtakarlıqla keçirilirlər. Və bir günləri biz belə etməliydik ki, millətimizə onun ən əsas seçki hüququnu qaytara bilək. Millətimiz naminə. O fərq etməz kim burada seçiləcək. Əsas odur ki, millətin seçimi olsun. Yəni, biz millətimizə imkan verək ki, o özü seçə bilsin və onu heç kim aldatmasın. Məncə, bu fikirdə hamı həmrəydir. Bəli, hamı həmrəydir. Amma biz bir günləri, yəni, mən aparıcı qüvvələr deyəndə biraz ehtiyatla deyirəm, ona görə ki, digər partiyalarda deyirlər, biz də aparıcı qüvvəyik. Mən razıyam. Amma bir günləri o parlament seçkisində həqiqətən barajı keçmiş partiyalar var. Mən o rəsmi nəticələrdən danışmıram. Yəni, daimi elektorata sahib olan partiyalar var. Cəmiyyətdə qəbul olunmuş liderlər var. Və onların təsir imkanları digərlərindən qat-qat üstündür. Və məhz onların bir gün birləşməsi çox böyük rol oynayır. Yəni, ortaq məhraca gəlməsi. Və onun üçün mən həm də bu qütblə də əlaqə saxladım, onlarla da söhbət apardım. Sizə də hansı daha yaxın idi? Mənim üçün millət yaxındır. Mən sizə bir söz deyim. Mən qütbləri qəbul etmirəm. Ona görə düşünürəm ki, biz ortaq məhraca gəlmək üçün hamımız bir-birimizi qəbul etmirəm. Hər halda realdır, de facto Azərbaycanda bu cür qruplaşmalar var. Bu yanvarın 10-unda Birləşmiş Müxalifət Hərəkatı yaranıb və o biri tərəfdə də AMİ, Baxı, CİPİ, Tərəqqi partiyaları var və Vətəndaş Həmrəliyi partiyası var. Siz hər iki tərəflə oldunuz və bu iki tərəfi barışdırmağa, bəlkə də ortaq bir məhrəzə gətirməyə çalışdınız. Onların təklif elədiyi model nədir? Və bunların təklif elədiyi model nədir? Və sizi qani eləyən və eləməyən elementlər burada hansılardır? Yaxşı, indi gələk onlara baxaq. Müsavat və müsavat yönlü partiyaların təklifi ondan ibarət idi ki, bir qurum yaransın, Birləşmiş Hərəkat qurumu. Mən elə birinci gündən başa saldım ki, bu qurum mümkün deyil, ona görə ki, bizim liberal partiya olaraq siyasi şuranın qərarı var ki, o sit-sudan sonra, yəni biz bəyanat vermişdik ki, daha heç bir qurumlara daxil olmayacaq. Və mən dedim ki, ortaq məhraca gəlmək üçün gəlin, bir qurum yox, bir bəyanat kimi, bir saziş kimi əsas aparıcı qüvvələr yığılsınlar və bu məqsəd, bir məqsəd üzərində bir məqsəd, əsas məqsəd məsələdir. Biz hansı bir ortaq məhraca gələk, öhdəlik götürək öz boynumuza, yəni düşman deyil. Burada da icazə verin, mən müdaxilə edirəm, siz aparıcı qüvvələr. Deməli, aparıcı qüvvələr deyəndə kiçik partiyaları buradan sərf nəzər edirsiniz. Yox, bilirsiniz, gəlin belə deyək, kiçik partiyalar artıq bloklarda cəmləşiblər. Bizim bloklarımız var, Dem Kongres 1, Dem Kongres 2, AQB, yəni bunu da gəlin yaddan çıxartmayaq. Üç dənə blok var Azərbaycanda və bu kiçik partiyalar istər-istəməz orada cəmləşiblər, artıq bu var.
təmərküzləşmə artıq gedir Azərbaycanda və onlar bu bloklarda təmsil olunublar. Mən deyirdim ki, bu blokların deməli sədrləri, rəhbərləri ortaq məhraca gəlsin. Bu əsas məsələ idi. Və mən belə təsir... Əsasən kim o bu variantın əleyhinə gedir? Sizin söhbət elədiyiniz bu qruplar? Belə baxanda heç kim bunun əleyhinə gedmir. Amma praktiki əməli işə gələndə bir də görürsən hansısa bir bahanalar çıxırlar. Mən belə düşünürəm ki, bu bahanələr o qədər önəmli deyillər və biz ortaq məhraca onsuz da gələcəyik. Yəni, burada bizim aramızda belə həll olunmayan problem yoxdur. Mən belə düşünürəm. Hətta biz axırıncı dəfə AMİF-in qərargahında yıxışanda, yəni biz belə bir qərara gəldik ki, o bəyanatı hələ orada müzakirə etdik və çox xərç elədik ki, İsa bəy o sammitin deməli, vaxtını bir iki gün təxirə salsın. Mən hətta telefon əlaqəsi saxladım onunla və burada oturan, deməli, AMİF-də oturan bütün partiya sədrləri artıq razı idilər ki, ayın 12-sində gəlib ümumi bir sənədə qol çəksinlər. Yəni, mən bunların razılığını almışdım. Amma 12-sinə qədər təxirə salınmadı. Mən İsa bəyi də başa düşürəm. Orada dedi, 27 partiya artıq yığışmalıdır və artıq gecdir ki, onu təxirə sala bilək. Yəni, burada siz deyən... Bəlkə onun da yığılıb təxirə salmaq variantı da olmuşdur. Mən bilən Vətəndaş Birliyi Partiyasının baş katibi Sabir Hacıyev təşkilif edib ki, yığıncaqda, gəlin bugün onun da yığışaq və qərar qəbul edək ki, bir neçə günlüyə bunu təxirə salar, obrisilər də qoşulsunlar. Amma bir qrup təxirə salmanın əleyhin olub. Bəli, bu da olur. Mən bilirəm ki, siz tələsənləri başa düşürsünüz? Mən başa düşürəm. Necə başa düşürsünüz? Yox, bilirsiniz, gəl hər şeyi müsaadəmdir. Belə eləyək ki, biz ümumi məxraca gələk. Yəni, biz bir günləri konfliktologiya nəzəriyyəsinin bir qanunu var. Hətta konfliktə olan tərəfləri bir stor arxasına getirmək üçün balaca bir amildən başlayırlar. Onları birləşdirən cəhətdən. Gəlin, bu birləşdirən cəhətdən başlayaq və mən belə düşünürəm ki, bu alınacaq. Birləşdirən məsələləri axtarmaq siyasətçilərin işidir. Jurnalizm, harada ziddiyyət var, orada jurnalizm var. Belə bir tezis var. Bizim müxalifətin ümumiyyətlə bir xəstəliyi var, mən deyim sizə. Və bu çox, bu saat bax bizə mani olan bir xəstəlikdir. Hərəsi istəyir özünü bir... Ən əsası ana müxalifət kimi qələmə versin və desin ki, bəli, ən əsası müxalifətdə mənəm və təmərküzləşmə onun ətrafında geçsin. Digər də deyir ki, yox, mənəm. Bu bəhsə bəhs, yəni bu qütblərin arasında bəhsə bəhs. Yəni, əsas problem bundan ibarətdir. Mən belə düşünürəm, bunun da rolu var və az rolu yoxdur. Lalə xanım, vahid namizət məsələsi haqqında çox danışılır, amma başqa bir fikir də var ki, bir tərəf deyir ki, mütləq vahid namizət olmalıdır, bir qütblü müxalifət olmalıdır, amma başqa bir fikir var ki, bir qütblü müxalifətə ehtiyac yoxdur, 2-3 mərkəz ola bilər və onların arasında diyaloq aparmaq daha asandır. Siz necə fikirləşirsiniz? Ümumiyyətlə, bu vahid namizət ilkin seçki və primaris. Mən buna biraz aydınlıq getirmək istəyirəm. Siz heç yanda dünyada görməzsiniz demokratik ölkədə ki, bütün müxalifət, yəni yekçins olmayan müxalifət, fərqli ideologiya malik olan müxalifət bir vahid namizətdən çıxsın. Bu absurddur. Amma ilkin seçki məsələsi kimi günləri çox müzakirə olunur cəmiyyətdə və siyasi liderlərin arasında. Orada bir məsələ var ki, İlkin seçki, ümumiyyətlə bu primaris deyilən şey, bu Amerika siyasətinin məhsuludur. Amerika siyasətinin məhsuludur və onun artıq bir 120 il təcrübəsi var. Primaris o deməkdir ki, bir partiyanın içində, bir böyük partiyanın içində prezidentliyə namizət seçilir. Və bu bütün ştatlarda bir il qalmış seçkilərə, bütün ştatlarda deməli bu seçkilər keçirilirlər və hətta federal büdcə də buna maliyyə buraxır və bir il içərisində bir partiya öz bir neçə namizədin içində bir namizəd seçir ki, prezidentliyə bu namizədlə gedə bilsin. Azərbaycan üçün bu mümkün olan şey deyil. Ona görə ki, biz hətta rəsmi seçkilərimizi bu səviyyədə keçirə bilmərik. Ona görə primaris bizim şəhələ tezdir. Bir də ki, bütün Avropa demokratik ölkələrdə belə bir praktika yoxdur. Təşəkkür edirəm, xanım, sizə studiyamıza gəldirəcəm. Çox sağ olun.